Salam, Səhiyyə Nazirliyinin qarşısında təkbaşına aksiya keçirib xəstəxanalarda rüşvətə etiraz edən jurnalist Teymur Kərimova qarşı iddia ərizəsinə baxılmayıb. Məhkəmə iyunun 10-una təxirə salınıb. Səhiyyə Nazirliyinin bu qurumun qarşısında təkbaşına aksiya keçirib xəstəxanalarda rüşvətə etiraz edən jurnalist Teymur Kərimova qarşı iddia ərizəsinə baxılmayacaq. İyunun 10-unda Nəsimi rayon məhkəməsində hakim Babək Pənahov bu barədə qərar çıxarıb. Teymur Kərimovun cinayət məsuliyyətinə cəlb olunmasını Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə cəzalandırmasını tələb edən Səhiyyə Nazirliyi hüquqi şəxs olduğuna görə onun iddiasına baxılması mümkün sayılmayıb. Ali Məhkəmənin belə bir qərarı var ki, böhtana təhqirə görə məhkəmədə fiziki şəxslər iddia qaldıra bilər. Məhkəmənin hazırlıq iclasında Teymur Kərimovun vəkilləri də Ali Məhkəmənin qərarını əsas gətirib Nazirliyin iddiasının icraata götürülməməsini istəmişdi. Məhkəmə qərarı elan olunan ərəfədə məlum olub ki, Səhiyyə Naziri Oxtar Şirəliyev özü də ayrıca məhkəmədə xüsusi ittiham qaydasında iddia qaldırıb. Nazir Teymur Kərimovun Cinayət Məcəlləsinin 147.2-ci və 148-ci maddələrində nəzərdə tutulan cəzanın ən yuxarı həddində cəzalandırılmasını istəyir. Oqtay Şirəliyev iddia ərizəsində yazır ki, jurnalist Nazirliyin qarşısındakı aksiyada səsləndirdiyi fikirlərlə onu təhqir edib, mənimsəmədə rüşvət almaqda insan ölümündə suçlayıb. Nazirin şikayətinə iyunun 14-də Nəsimi rayon məhkəməsində hakim Azər Tağıyev baxacaq. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhə xəttində atəşkəs rejimini kobud surətdə pozmaqla növbəti dəfə təxribat törədib. Nəticədə bir nəfər hərbiçimiz şəhid olub. Şəhid bugün Gədəbay rayonu Köhnə Qışlaq kəndində torpağa tapşırılıb. İyunun 9-unda Azərbaycanın hərbi qulluqçusu həlak olub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda qeyd edilir ki, Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhə xəttində atəşkəs rejimini kobud surətdə pozmaqla növbəti dəfə təxribat törədib. Nazirlik vurulur ki, iyunun 9-unda cəbhənin Tərtər rayonu istiqamətində qarşı tərəfdən açılan atəş nəticəsində Azərbaycan ordusunun bir hərbi qulluqçusu 2000-ci il təvəllüdlü Xəlilov Elşən Vüqaroğlu şəhid olub. Şəhid bugün Gədəbəy rayonu Köhnə Qışlaq kəndində torpağa tapşırılıb. İyunun 9-unda Azərbaycanın hərbi qulluqçusunun həlak olması ilə bağlı Xarici İşlər Nazirliyi bəyanat yayıb. Bəyanatda yazılıb ki, Xarici İşlər Nazirlərinin həmsədrlərin vasitəçiliyi ilə görüşü ərəfəsində Ermənistanda müharibə tərəfdarları və onların himayədarlarının törətdiyi növbəti əməl münaqişənin həlli üzrə aparılan danışıqları pozmağa, bölgədə gərginliyi artırmağa xidmət edir. Vurğulayırıq ki, bu ssenarinin həyata keçirilməsinin tam məsuliyyəti Ermənistan və bu ölkənin rəhbərliyi üzərindədir, deyə bəyanatda qeyd olunur. Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidməti ilginc məlumatlar yayıb, belə ki, Nazir David Tonayan Azərbaycan Silahlı Qüvvələrinin açdığı atəşlə vurulmuş hərbi qulluqçu Sipan Malakayanın ölümünə görə cəza tədbirlərini həyata keçirən hərbiçilərə yüksək mükafatlar təqdim edib. Məlumata əsasən, hərbiçilər onlara verilmiş tapşırığı yüksək səviyyədə yerinə yetiriblər. Xəbər verildiyi kimi, ötən gün təmas xəttinin Tərtər istiqamətində düşmən ordusu tərəfindən Azərbaycanın daha bir əsgəri vurulub. 2000-ci ildə anadan olan çağırışçı əsgər Gədəbəy rayonu Köhnə Qışlaq kənd sakini Xəlilov Elşən Vüqaroğlu Ermənistan silahlı qüvvələrinin atəşkəs razılaşmasını pozması nəticəsində şəhid olub. Bundan əvvəl isə təmas xəttinin Ağdam istiqamətində düşmən snayperi Azərbaycan ordusunun mayor rütbəli tabor komandiri Agil Omarovu vurmuşdu. Mayorun vurulmasından sonra düşmən tərəf açıqlamışdı ki, iyunun 1-də təmas xəttinin Xocavənd istiqamətində əskər Sipan Melikonyan Azərbaycan ordusunun mövqeylərindən açılan atəşlə vurulub. Ermənistan Müdafiə Nazirliyi bu hadisəyə görə qisas alınacağını açıqlamışdı. İndi Ermənistanın Müdafiə Naziri David Tanayan təmas xəttinin Tərtər istiqamətində Azərbaycan əskərinin vurulması üçün şəxsən əmr verdiyini təsdiqləyib. Belə ki, Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidmətinin yaydığı məlumata görə, David Tanayan Azərbaycan Silahlı Qüvvələrinin açdığı atəşlə vurulmuş hərbi qulluqçu Sipan Melikanyanın ölümünə görə cəza tədbirlərini həyata keçirən hərbiçilərə yüksək mükafatlar təqdim edib. Məlumata əsasən, hərbiçilər onlara verilmiş tapşırığı yüksək səviyyədə yerinə yetiriblər. Türkiyədə müalicə alan İskəndər Həmidov Azərbaycana geri qayıdıb. Azərbaycan Xalq Hərəkatının təsisçisi, istiqlalçı millət vəkili İskəndər Həmidov Azərbaycana geri dönüb. Türkiyədə müalicə alan İskəndər Həmidov bundan sonra bir müddət Azərbaycanda rayonların birində kənd həyatı yaşayacaq.
Bu məlumatı Xalq Hərəkatından təsdiqləyiblər. Xatırladaq ki, Azərbaycanın sabiq Daxili İşlər Naziri Azərbaycan Xalq Hərəkatı İdarə Heyətinin üzvü İskəndər Həmidovun səhhəti mayın 19-u qəfildən pisləşmişdi. O, müalicə üçün Türkiyə aparılmışdı. İyunun 10-da Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat Partiyasının üzvü siyasi məhbus Azad Həsənova qarşı qaldırılan cinayət işi üzrə məhkəmə prosesi davam edib. Şahid qismində məhkəməyə dəvət olunan müstəntiq ifadə verməyə gəlmədiyi üçün proses iyunun 24-ünə təxirə salınıb. İyunun 10-da Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat Partiyasının üzvü siyasi məhbus Azad Həsənova qarşı qaldırılan cinayət işi üzrə məhkəmə prosesi davam edib. Məhkəmə prosesində ABŞ səfirliyinin nümayəndələri, Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbər, Müsavatın Mərkəzi İcra Aparatının sədri Gülağı Aslanlı, partiyanın bir qrup fəalı Azad Həsənovun yaxınları və jurnalistlər iştirak ediblər. Məhkəmədə hakim İradə Həsənova elan edib ki, vəkil Osman Kazımovun vəsadəti əsasında Azad Həsənovun işini aparan müstəntiq Vüsal Məmmədov şahid qismində dəvət olunsa da prosesə yenə gəlməyib. Daha sonra vəkil 2018-ci ilin oktyabrın 11-də Azad Həsənovun naməlum şəxslər tərəfindən aparılması ilə bağlı onun ailə üzvlərinin 102 xidmətinə müraciətinin audio yazısını məhkəməyə təqdim edib və bunun sübutlar siyahısına salınmasını istəyib. Müstəntiq ifadə verməyə gəlmədiyi üçün proses 24 iyun saat 11:00-ədək təxirə salınıb. Məhkəmə zalında buna təpki göstərilib. İsa Qəmbər hakimə müraciət edərək Azad Həsənovun aylardır günahsız həbsdə saxlandığını bildirib və ona tezliklə bəraət hökmü çıxarılaraq sərbəst buraxılmasını tələb edib. Rusiyanın Azərbaycandakı səfiri jurnalist Fuad Abbasovla bağlı mətbuata açıqlama verib. O, Fuad Abbasovla bağlı məsələnin təfərrüatına varmıram, amma Azərbaycan mediasının bu barədə yazdıqlarını çox oxuyuram deyib. Fuad Abbasovla bağlı məsələnin təfərrüatına varmıram, amma Azərbaycan mediasının bu barədə yazdıqlarını çox oxuyuram. Bunu mətbuat konfransı zamanı Rusiyanın Azərbaycandakı səfiri Mixail Bacarnikov bildirib. Start. Vətəndaş Fuad Abbasovun məhz hansı kütləvi informasiya vasitəsini təmsil etdiyini hələ də bilmirəm. Məsələ onun peşəsində yox, başqa ölkənin vətəndaşı olmasındadır. Bizə müraciətlər gəlməyə başlayanda məsələ ilə maraqlandıq. Əlimizdə Ximki məhkəməsinin qətnaməsi var. Bu qətnaməyə əsasən Fuad Abbasov Rusiya Federasiyası ərazisini 15 gün ərzində tərk etməyib və ölkə ərazisində qalmaq müddətinin uzadılması üçün ərizə verməyib. Statın sonu. Fuad Abbasovun saxlanılarkən döyülməsinə dair xəbərləri şərh edən diplomat Azərbaycan səfirliyinin onunla dərhal əlaqə yaratdığını bildirərək, jurnalistlər Rusiya Federasiyası ərazisinə 50 il ərzində gəlmək barədə qadağa qoyulmasından xəbərdar olmadığını söyləyib. Xatırladaq ki, Rusiya Federal Təhlükəsizlik Xidmətinin təqdimatı əsasında Ximki Şəhər Məhkəməsi Fuad Abbasovun 50 il müddətinə Rusiya ərazisinə girişinin qadağan edilməsi ilə bağlı qərar çıxarıb. Sosial şəbəkələrdə Goranboyun Qurbanzadə kəndindəki pirdə çəkilən görüntülər səs-küy ilə müzakirələrə səbəb olub. Müzakirələrin səbəbi isə insanların nicat tapmaq üçün gəldiyi pirdə başına qaluş sürtülməsidir. İddialara görə qaluş burada yaşayan Seyid Miribiş ağaya məxsusdur. Sosial şəbəkələrdə Goranboyun Qurbanzadə kəndindəki pirdə çəkilən görüntülər səs-küylü müzakirələrə səbəb olub. Müzakirələrin səbəbi isə insanların nicat tapmaq üçün gəldiyi pirdə başına qaloş sürtdürməsidir. İddialara görə qaloş burada yaşayan Seyid Miribiş ağaya məxsusdur. Goranboy rayon icra hakimiyyətinin Qurbanzadə kənd icra nümayəndəsi Mehman İbrahimov məsələ ilə bağlı açıqlama verib. Mehman İbrahimov deyilənlərin həqiqətə uyğun olmadığını bildirərək müzakirələri yersiz adlandırıb. Stat. Orada insanların başına çəkilən qaloş deyil, qaloşdan söhbət də gedə bilməz. Seyid Miribiş ağa 1972-ci il iyunun 8-də dünyasını dəyişib. Hər il iyunun 8-də Seyidin il dönümü qeyd edilir. Nəvələri ona ehsan süfrəsi açırlar. Ehsan süfrəsinə ətraf kəndlərdən insanlar gəlir, o görüntülər də il dönümündə çəkilib. Ehsan süfrəsi açılır, insanlar bir tikə yeyib gedirlər. Burada pis heç nə yoxdur. İnsanların ocağa hörmətlə yanaşmasını xahiş edirəm. Şək edib pis-pis şeylər yazmaq düzgün deyil. Mehman İbrahimov qeyd edib ki, insanların başına çəkilən mərhumun papağı olub. Sadəcə baş geyimini selofana büküb nümayiş etdirirlər. Eyni zamanda istəyə uyğun olaraq insanların başına çəkirlər. Bu məlumatları kim yayıb, niyə yayıb onu deyə bilmərəm. Amma görünür ki, süni ajotaj yaratmaqdan başqa bir şeyə xidmət etmir, deyə icra nümayəndəsi əlavə edib. Bax belə, bugünlük bizdən bu qədər. Sabah görüşmək ümidi ilə. Hələlik.